Avqustun 21-də Gənclər və İdman Naziri Fərid Qayıbov Salyan rayonuna səfəri çərçivəsində Salyan Olimpiya İdman Kompleksinin mövcud vəziyyəti ilə tanış olub. Nazir kompleksə baxış zamanı buradakı şərait, qarşıda duran işlər barədə mütəxəssislərlə fikir mübadiləsi aparıb və müvafiq tövsiyələr verib. Fərid Qayıbov həmçinin judo, üzgüçülük və futbol bölmələrinin fəaliyyəti ilə maraqlanıb, uşaqların məşqini izləyib, onlarla söhbət edib.